Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Xocavənd rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri Xaşxaş 2021 şərti adlı kompleks əməliyyat axtarış və profilaktik tədbirlər nəticəsində yabani halda bitmiş narkotik tərkibli bitkilər aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə tədbir zamanı rayonun Tux kəndi ərazisində 322 ədəd çətənə kolu polis əməkdaşları tərəfindən aşkar edilərək məhv edilib. Azərbaycan Avropa Hərəkatının sədri Ramin Hacılı həbs olunub. Bu barədə Baş Prokurorluqdan məlumat verilib. Bildirilib ki, Ramin Hacılı Baş Prokurorluğun istintaq idarəsində istintaq olunan cinayət işi üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. O, Almaniyadan deportasiya olunan Azərbaycan vətəndaşının ifadəsi əsasında həbs olunub. Fransanın məşhur Le Monde nəşrində hərbi ekspert Louis Gauthier'nin Pualar müharibəsi başlıqlı məqaləsi dərc edilib. Müəllif Türkiyə istehsalı olan pilotsuz uçuş aparatlarının gücünə və effektivliyinə toxunub. Yazıda Türkiyədə 15 iyul 2016-cı il uğursuz dövlət çevrilişinə cəhddən sonra Rəcəb Tayyip Erdoğan hökumətinin ordu quruculuğu və hərbi sənayenin inkişafına xüsusi əhəmiyyət verməyə başladığı qeyd edilib. Vurğulanıb ki, Türkiyə hərbi qüdrətini, eləcə də hərbi sənaye ixrac imkanlarını artırıb. Ənənəvi silahlara alternativ olan yeni nəsil silah və sistemlərdən istifadə edərək mühüm üstünlüyü əldə edib. Bu da ölkənin silah ixracını gündən-günə artması, onun təsir imkanları coğrafiyasının genişlənməsinə gətirib çıxarıb. Bu kimi yeni nəsil silahların istifadəsi ümumi qəbul olunmuş müharibə ssenarisi və nəzəriyyəsini alt-üst edib. Ha belə, daha ucuz başa gələn bu sistemlərlə böyük məbləğə başa gələn silah sistemlərinin məhv edilməsi ilə daha da əhəmiyyət kəsb etməyə və əvəz edilməz vasitəyə çevrilməsini şərtləndirib. Yazıda o da bildirilib ki, 2016-cı ildən itibarən imkanı məhdud olan bəzi dövlətlər və silahlı qüvvələr tərəfindən PUA-ların sadə növləri istifadə edilir. Bu silah növündən istifadə əsnasında bəlli olub ki, PUA-ların qrup şəklində istifadəsi vasitəsilə hərbi əməliyyatlarda bir sıra digər hərbi texnikanın yoxluğu təmin edilə bilər. Bunu ilk aşkar edən və dərk edən məhz Türkiyə hərbi qərargahı olub. Məqalədə həmçinin 2-ci Qarabağ müharibəsində Azərbaycan hərbçilərinin yüksək peşəkarlıq nümayiş etdirməsi, pilotsuz uçuş aparatlarının Qarabağda mükəmməl tətbiqindən də söhbət açılıb. Bildirilib ki, vətən müharibəsində Türkiyə istehsalı olan zərbə dronları, İsrail istehsalı olan kamikadze dronlar çoxunun təəccübünə səbəb olub. Yazıda digər münaqişələrdən fərqli olaraq Dağlıq Qarabağda pilotsuz uçuş aparatlarının Zemlya-Zemlya sinifinə aid olan artilleriya və raket sistemləri ilə koordinasiya şəklində tətbiq edilməsi də vurgulanıb. Hərbi ekspert xüsusi olaraq Azərbaycan hərbçilərinin göstərdiyi peşəkarlıq nəticəsində Ermənistan tərəfinin ağır itkilər verdiyini də qeyd edir. Nəşr bildirib ki, hələli Türkiyə dron sistemlərinə yalnız Azərbaycan və Qətər malikdir. Növbəti ölkələrin isə Polşa və Ukrayna olması gözlənilir. Latviyada bu sistemləri almaqda maraqlıdır. Pilotsuz uçuş aparatlarının Qarabağda mükəmməl tətbiqi dünyanın bir çox hərbi qərargahlarını, o cümlədən Fransanı da narahat edir. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyhülislam Allahşükür Paşazadə və ölkədəki dini konfessiya rəhbərləri Şuşa şəhərinə səfər çərçivəsində aşağı Gövhər Ağa məscidini ziyarət ediblər. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov məscidlə bağlı məlumat verib. Məscidin erməni işğalı zamanı dağıdıldığı, vandallığa məruz qaldığı bildirilib. Məsciddə ziyarət namazı qılınıb, dualar edilib və Quran oxunub. Qeyd edək ki, səfərdə Qafqaz Müsəlmanları İdarəsi sədri Şeyhülislam Allahşükür Paşazadə İdarənin Qazlar Şurasının üzvləri, Azərbaycandakı Dağ Yahudiləri İcmasının rəhbəri Milih Yevdayev, Bakıdakı Avropa Yahudiləri İcmasının rəhbəri Aleksandr Şarovski, Roma Katolik Kilsəsinin Azərbaycandakı Ordinarisi Vladimir Fekete, Alban Udi Dini İcmasının rəhbəri Robert Mobili, Pravoslav Kilsəsinin nümayəndələri və Milli Məclisin deputatları iştirak ediblər. Səfər 2 gün davam edəcək.
Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhər, Xəzər rayonu, Şüvalan qəsəbəsi ərazisində dənizdə 3 nəfərin batması barədə məlumat daxil olub. Nazirlikdən bildirilib ki, məlumat qəbul ediləndən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu axtarış işlərinə cəlb olunub. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, hadisə Şüvalan sularda xilas etmə məntəqəsindən kənarda qeyri çimərli ərazidə baş verib. Həyata keçirilən tədbirlər nəticəsində 1990-cı il təvəllüdlü Əliyev İbrahim Rafiq oğlu, 1995-ci il təvəllüdlü Əliyev Asim Azər oğlu və 1995-ci il təvəllüdlü Məmmədova Nuranə Vəli qızının meyidləri tapılaraq çıxarılıb və aidiyyat üzrə təhvil verilib. Türkiyəyə səfər edən Fələstin dövlət başçısı Mahmud Abbasla Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan arasında İstanbulda Vəhdəddin köşkündə görüş başlayıb. Görüş mətbuata qapalı keçirilib. Türkiyə prezident administrasiyasının İctimaiyyətlə Əlaqələr İdarəsindən verilən məlumata görə Mahmud Abbasın səfəri çərçivəsində iki tərəfli münasibətlər, Türkiyə ilə Fələstin arasında əməkdaşlığı gücləndirmək üçün atılacaq addımlar müzakirə ediləcək. Fələstindəki humanitar vəziyyət, İsrail-Fələstin münaqişəsi ilə bağlı proseslər və Fələstində keçirilməsi planlaşdıran seçkilərlə bağlı fikir mübadiləsi aparılacaq. Avropa Birliği ölkələri elektrik avtomobillərinin xeyrinə benzinlə işləyən avtomobillərdən tamamilə imtina etmək niyyətindədir. Avropa Komissiyası bu ilki səviyyəyə nisbətən yeni avtomobillərdən çıxan tullantıların 2030-cu ildə 65, 2035-ci ildə 100% azaldılmasını tələb olaraq irəli sürmək niyyətindədir. Burada mini avtomobillərinə xüsusi diqqət ayrılmağı planlaşdırılır. Belə ki, bütün karbon tullantılarının təxminən 12%-ni məhz minik avtomobillərinin payına düşdüyü bildirilir. 2030-cu ilədə bu göstəricinin 37,5%-ə çatdırılması hədəflənir. Avtomobil istehsalçıları 10 illiyin sonunda bütün istehsal etdikləri avtomobillərin demək olar ki, böyük əksəriyyəti və ya hamısı batarya ilə işləyəcəyini bəyan ediblər. Təmiz nəqliyyata kütləvi keçid Avropa Birliyinin gələn həftə açıqlayacağı iqlim hədəflərinə çatmaq üçün tədbirlər paketinin bir hissəsidir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyulun 11-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 22-25, gündüz 30-34 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-65, gündüz 35-40% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimalı var. Səhər dağlıq ərazilərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 22-27 dərəcə isti olacaq. İyulun 11-də Abşeron şimaliklərində şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 24-25, cənub çimərliklərində isə 25-26 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.